Benim ağam təqribən 50 ildir bu işlədi. Bu işin 50 ildir bu işi görür və özü də bu işlərdən görübdür. Aşağı Qarqaxda zatda işləyib. Mən özüm də 25 il, 26 ildir bu işləyəm. Bəzək formalarından istifadə edən, ay-bayı şirinləri dəyişdirib növlərini təzələyən şirniyyatçı Kərimlər ailəsinin dükkanında heç vaxt müştəri əskik olmaz. Mağaza elə həmişə alıcıları ilə beləcə qaynayıb qarışar. Təbriz şirinləri üçün məvaddadan, yaxşı məvaddadan istifadə edirlər və keyfiyyətə çox fikir verirlər. Ona görə məşhurdur. Dünyada fikirəm 2000-ci ya 3000-ci olmuş ola bilər. Qarşıda bizi Təbrizin hələ çox görməli, gəzməli yerləri gözləyir. Təbrizin küçələri boyu, burada da Bakıda, Naxçıvanda və bizim Azərbaycanın digər böyük şəhərlərində olduğu kimi sürətlə yeni evlərin tikintisinin getdiyinə şahid oluruq. Təbrizin ən hündür məkanında yerləşən bu gölün əzəl adı El Gölü olub. Sonradan Şah gölün yan yörəsini düzəltdirib, ona yeni görkəm verdiyi üçün bu yer Şah gölü adlanmağa başlayıb. Az sonra isə burada böyük mehmanxana restoran, Pars Otel tikilib. El Gölü, Şah Gölü, Pars Otel. Bunlardan hansını taksi sürücüsünə söyləsən, səni gətirib bura çıxaracaq. Soyuqlar düşdümü, Təbrizin harasında olmasa da, El gölündə qara əskik olmaz. Ağacların qalın və nazik budaqları üzərində, salxım söyüdün başında, qar topalarını gördükcə, insanın xəyalı ən incə duyğularla çulğalanır. Təbrizin dəmir yol vağzalı. Həyətində dəmir hasara alınmış lokomotiv var. Dedilər ki, bu Təbrizdə ilk paravozun lokomotividir. İndi açıq səmada muzey eksponatına çevrilib. Yaxud bu qonqa. Daş lövhənin üzərində qonqa haqqında rusca məlumat var. Qrammatik səhvləri olsa da başa düşüləsidir ki, burada yazılıb. Qonqa rus sözüdür. Mənası atla gedən tramvaydır. Hicri qəməri tarixi ilə 1280, miladi ilə 1860-cı ildə İranda, Təbrizdə ən yaxşı nəqliyyat vasitəsi kimi şəhərin mərkəzindən sərnişinləri dəmir yol vağzalına gətirirdi. Bu, təxminən 40 il belə davam edib. Bakıda da 20-ci əsrin əvvəllərində nəqliyyat vasitəsi qonqa olub. Bunu yaşlı insanlar görüb. Biz isə ötəri də olsa, olmasın bu olsun kino filmində görmüşük. Amma görün, burada qonqanı iranlılar necə saxlayır. Vaxtı ilə içərisində gedən adamları belə sanki əbədiləşdirərək heykələ döndəriblər. Kimi əllərini əsasına söküyüb, səbirlə mənzil başına çatmağa gözləyir. Kiminin gözləri yol çəkir. Bu uşaq atasına haransa göstərir. Ana balasının əlindən tutub, qayğılı nəzərlərlə yola sarı baxır. Ata jurnal oxuyur oğlu ilə. Kimi isə gecikib, qonqanın arxasınca qışqıra-qışqıra qaçır. Sərnişin isə sakitcə bu cavana baxır. Mən də öz növbəmdə qonqaya minib, 100 il qabaqki sərnişinlərə salam verdim.
Ramaz maşından gelir, ben de konuşayım. 100 il əvvəl Təbrizin küçələrini dolaşan, insanların mənzil başına çatdıran daşlaşmış qonqa indi də bu tay həmvətənlisini tarixi keçmişinə aparırdı. Və nəhayət qonqadan düşürəm, keçmişdən zəmanəyə enirəm. Təbrizdə məşhur ziyarətgahlardan biri Şairlər Məqbərəsi, Məqbərətül Şuaradır. Cənubi Azərbaycanda adam bir daha şahidi olur ki, bütövlükdə Azərbaycan şairlər diyarıdır. Burada sözə, sənətə, şeirə qiymət ölçüsüzdür. Şairlər Məqbərəsinin həyətinə daxil olarkən, bizi dahi Azərbaycan şairi Məhəmməd Hüseyn Şəhriyarın büstü salamladı. Ayaq saxladıq. Heydər baba, sənin göynün şad olsun. Dünya varkən ağlın dolu dad olsun. Səndən keçən tanış olsun, yad olsun. Deynə mənim şair olur, Şəhriyar. Bir ömrüdür dəm üstünə dəm batar. Müasir Azərbaycan poeziyasının ən qüdrətli sənətkarlarından biri kimi hələ öz sağlığında Yaxın Şərq, İran, Azərbaycan, Türkiyə, İraq və digər ölkələrdə geniş şöhrət qazanmış Şəhriyar İranda çağdaş fars şeirinin yaradıcılarından biridir. Amma Şəhriyarı bu tay azərbaycanlılara daha çox sevdirən və tanıdan onun Azəri türkçəsində yazdığı məşhur Heydər Babaya salam poemasıdır. Çünki Təbriz ləhcəsində yazılmış bu mənzumədə Azərbaycanın milli varlığı öz əksini tapıb. Sonra Əfzələddin Xaqani Şirvaninin büstü ilə də salamlaşıb, 1000 ildən artıq yaşı olan Şairlər Məqbərəsinə daxil oldu. Səkkiz güşəli şüşə tavandan işıqlanan, beş tağlı və gəliz həndəsi quruluşa malik bu məqbərə elə ilk baxışdan öz heyran edici gözəlliyi ilə insanı ofsunluyur. Vaxtilə burada 400-ə yaxın İran, Fars və Azəri türk şairlərinin qəbirləri olub dedilər. Güclü zəlzələdən sonra yerin dərinliyinə uçub torpağın qatlarına qovuşmuş qəbirləri götürmək mümkün olmadığından, hal-hazırda burada klassik şərq ədəbiyyatının cəmi 14 nümayəndəsinin məzarları və bu mis lövhələr üzərində onların şəkilləri əks olunmuş məlumatlar var. Məqbərətül Şuara, Məqsud Əli Təbrizi, Lisane-i Şirazi, Zəhrəddin Faryaqi, Şəmsəddin Səccazi, Xaqani Şirvani, Əmmam-ı Təbrizi, Qətran Təbrizi, Məğribi Təbrizi, Zülfəqanı Təbrizi, Mücərrəddin Təbrizi, Məhəmməd Hüseyn Şəhriyar və digər məşhur İran şairlərinin uyuduğu məzardır. Məqbərətül Şuaranın üzərindən Təbriz şəhərinə gözəl bir mənzərə açılır. Köhnə məscidin minarəsinə baxdıqca gözlərim yol çəkir. Məqbərətül Şuaranın həyətinə inirik. Hasar boyu gözəl təbiət təsvirləri insanı heyrətə salır.
qeyd edim ki, biz belə şəkillərə istər Tehranın, istər Təbrizin, istərsə də İranın digər şəhərlərində tez-tez rast gəlirdik. İlk baxışda elə bilirsən, bu peyzaj hansısa muzeydən görüntülərdir. Yox, bu gül çiçəklər, dağ yamaclar, ətəyindəki ağaclar, gözəl kənd evi, mavi yaşıla çalan göl və təbiətin əsrarəngiz gözəllikləri daş hasarın üzərinə rəngli boyalarla çəkilmiş şəkillərdir. Canlı ağaclar belə bu rəsmin təbiiliyi qarşısında susur.